Şəhərdən kəndə layihəsi çərçivəsində dəstək tədbirlərinə başlanılıb. Layihə çərçivəsində Lakeside Garden təsərrüfatında yenidən qurma işləri aparılıb. Təsərrüfatın girişi və hərəkət hissəsi abadlaşdırılıb. Ərazinin işıqlandırılması yaxşılaşdırılıb. Qeyd edək ki, ümumilikdə layihə çərçivəsində bugünə qədər yerli və əcnəbi mütəxəssislər tərəfindən həyata keçirilən təlimlərdə 115 təsərrüfat sahibi iştirak edib. Ümumilikdə isə layihəyə qoşulmaq üçün 200-ə yaxın aqrar sahibkar qeydiyyatdan keçib. Baxış keçirilən 134 fermer təsərrüfatından 97 agroturizm fəaliyyətləri üçün uyğun hesab edilib. Layihənin icrasına başlanılan gündən etibarən müxtəlif regionlarda olan fermer təsərrüfatlarına 40-dan artıq agrotur təşkil olunub. Bu turlara ümumilikdə 800-dən çox turist qoşulub ki, onların 150-yə yaxını əcnəbi turistlərdir. Bundan sonraki mərhələdə daha 3 təsərrüfatda yenidən qurma işləri həyata keçiriləcək müxtəlif turizm marşrutu üzərində olan regionlar üzrə. Ümumilikdə layihəyə, Şəhərdən kəndə layihəsinə bugünə qədər 200-ə yaxın müraciət daxil olub və bu 200-ə yaxın müraciətdən 180 təsərrüfata baxış keçirilib. Bu təsərrüfatlardan 97-si ilkin halda aqroturizm tələblərinə cavab verir. 2019-da biz müraciət elədik Şəhərdən kəndə layihəsinə və qısa müddətdə həmin layihənin dəstəyi ilə biz müəyyən təlimlərdə iştirak elədik. Başladıq qonaqlar qəbul eləməyə, turlar şəkildə, fərdi şəkildə və s. Və bir müddət sonra biz özümüz belə deyək, sosial şəbəkələrdə özümüz üçün bir hesablar açdıq və baxdıq ki, insanların əslində bu formata kifayət qədər marağı var və biz başladıq belə deyək, öz fəaliyyətimizi genişləndirməyə. İndiyə kimi qonaqlara göstərmişik əsasən gecələmə xidməti, çadırda, kənd evlərində gecələmə, əlavə olaraq orqanik məhsullarla qidalanma, məhsulların satışı və musiqi, müxtəlif musiqi festivalları, musiqi gecələri biz burada təşkil edirik. Hansı ki, bu da kömək eləyir müxtəlif təbəqələrdən olan insanları məhz kəndə cəlb eləməyə, eyni zamanda kənd turizmini onlara sevdirməyə. Qeyd edək ki, Şəhərdən kəndə layihəsinin məqsədi ölkəmizdə aqroturizmin inkişaf etdirilməsi, regionlarda yaşayan əhalinin məşğulluğunun artırılması, yerli fermer təsərrüfatları üçün alternativ satış kanalı, eləcə də şəhər sakinləri və xarici turistlər üçün fərqli turizm imkanları yaradılıb.